Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salamlayıram. Ekranda gördüyünüz əsəbi Kratos atadı bu arada və God of War seriyasına davam edirik. Bəli. Bu onsa nə vaxt baxsam əsəbi baxır. Atadı çünki oğlunla fırlanır burada və xatırlayırsınızsa keçən bölüm gəldi burada heykəlin arxasına yekə belə bu nədir bu maral buynuzlu maral başlı heykəlin arxasına gəldi dayandıq və burada qalmışdıq. Gəl oxu görüm amıx. Oxuya bilirsən. O, Duratrordur. Dünyəvi ağacın 4 maralından biridir bu. Jotunheimə girişi qoruyur. Nəhənglər yatdığı müddətcə. Hələ də oradadır səncə? Onu ben bilmirəm. Ah, eşitiz o səs. Ya, yaxşı gedək görək. Bu nədir? Oy. Gözlə, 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 gözlə. Hə, burada bu, buna görə gəlmişdik. Oğul, bura. Bura gəl. Bu dili mən görmüşəm. Nə dilidir? Nədə bu, nə dilidir? Nə əlavə eləmsən ora? İlan. Aha, deyir biz ilanla danışa bilmirik. Böyük ilanı nəzərdə tutur. Amma onun Asgard, Astart Asgardın tanrılarıdır. Asgardın tanrılarına qarşı düşmənçiliyi şübhə yaratmır. Yəni, onlara qarşıdır. Dayan, hara getdi? Hə, bu tana. Gözdə hara getdi bu? Həbtana budur. Hə, o müddət, bu yaşadığı müddətsə Türun məbədin dağılması mümkün deyil. Amma onun orada olduğu var olmasına görə həmən məbəd suyun altına girir. Bu arada həmən o göl 9'lar gölüdür. 9'ların gölü. Üçün kurugu 9'ların gölü. Aha, hər halda deyir ki, bizim dünyalar arasındakı gediş-gəlişi limitləmək planımız işləyir. Hədəfimiz çatmışdır. Yəni, o hədəfə çatmış. Bu nədir? Quzğunun sahibi. Quzğunun qoruyucusu, nə bilim. Əşi, nə inirdiz, o məbədi suyun altınıza da salıb? Şey eləyərdə, karantin rejimi işə salardız. Dünyalar arası, rayonlar arası nə tər ki, səyahət çətin idi bir ara. Prosta belə dünyalar arası səyahət çətin olsun. Gəl şeylər yandır görün bunu amıq. Sən bu arada bunu yandırdın, nə oldu? Yaxşı gedək görək nə olur. Mən əslində bilmirəm burada nə olacaq. Ümumiyyətlə bilmirəm. Aa, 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 oy. İşləmirmiş hala. Oy, sən nəsən ha? Bu nə deyir? İki zərbiyə bütün canımı apardı uğraş. Əsəbimi bundan çıxacam. Öl elə. Aha, burada nə var belə? Aha! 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 Bu nədir? Aha, tökülüb elə bu oxla partladacaq axı. Gözlə, bunu yandır görüm. Liosta, aysa, Liosta. Gözdə, deyən. Deyən, deyən, deyən. Gəlin onda, biz bura nəsə daş aparmışdıq. Yox, biz bura daş aparmamışdıq. Bu nədir bu arada? Yandır görüm. Bunu yandırmamışdım. Burada nəsə var görəsən. Kitabxananı niyə gizlədəsən ki? Çünki bu dünyada ən önəmli şeylərdən biri bilikdir, bilik. Aha, gəlin gedək yaxşı belə. Dayı bilmirəm, yəqin ki qabaqdadır adısa kristal. Çünki başqa izahım yoxdur. Ya o tərəfə kristal lazımdır konkret, bax bura. Hekayənin parçasını öyrənmək üçün. Bilmirəm dayı o nəyə lazımdır, amma bəlkə bəziləriniz üçün lazım olar. Aha. Ay, oho. Şart. İ vso, bu gedən getdiz. Bir dənə əsə də gəldi, la. Di get.
Mən zirək tutmaq lazım olan vaxtı kör eləyir rəqibləri. Ay, qəşəy, bir-birimizə vurduq. Əla. Ay, yanıram. Oş, qulağımın dibindədir döyüncü. Aha, gözdə burada. Torun zirdi. Torun yox, Odinin. İçinə bəhməz. Aha. Yuxarıda var, bax yuxarıda. Gözdə, gözdə. Biraz aşağı. Qəşək. Nə verirsən gözdə? Nə var burada? Aha, burada deşik var. Keç görün bura. Kim dalaşmaq istəyir mənlə? Hələ ki, heç kim dalaşmaq istəmir, zato burada sandıq var. Nədir bu? Ha, material. Material, material da qənimətdir. Material da lazımdır, demişəm də sizə. Heç nədənsə azından material yaxşıdır. Və nəsə qorxulu mahnı oxudu, heç xoşuma gəlmədi, heç ləzzət eləmədi. Bütün dünyalarda ən hündür zirvə. Səncə anamız bilirdi ki, bu nəhənglərin dağıdır? O deyir, yox, anan heç təxmin eləyə bilməzdi ki, istədiyi şey belə çətin olacaq. Nəysə, nə ayraq. Öləndə bunu vəsiyyət edib, bunu da eləyəcəyik. O izi bu izi yoxdur. Aha, burada nəsə var. Oxu görüm amıq. Ad da deyəsən, Hrazler, yəni dəhşət. Bu nədir? Hrazler nədir? Hresler. Və Hrazler yazım demişdin, mən dolamsan. Aha. O nədir? Qəribədir, bu şamdır və hansısa dəri. Saplarla bağlamış şamdır və dəri. O, bizə lazım deyil. Bir röstümüz var bizim. Sən də deyir, bunu kim yandırıb? Dövlərə şeyxlə lazım deyil. Bu arada düz dəqiqətən bunu kim yandırıb görəsən. Bunu gəlin aşağı salaq, işdir birdən. Yox, düşmə, hop! Düşmə. Aha, mən bir darıq, bir şapalaqlıq canım var. Bu boyda müharibə tanırsın, bir şapalaqlıq canı var. Aha, burada da var. Aba, işte burada düşmək lazımdır, burada düş. Çünki burada sandıq var. Pul. Ha, pul. Özdə babat pul da, yəni 1700. Ey, soxçu, hə. Mən prosta, prosta nə, prosta astarojnə, hə. Aha, nə var burada? Aha, orada bir dənə rəqib görürəm və alov görürəm yenə. Məncə o balaca cüzələrdən biri deyə gəlib bura prosta. İşıqla... Oy da, bu nə da la? Dağın ürəyi. Bura nədə, arda ilk deyir? Bu şaxtadır deyir, mədəndir. Uy da, bir dənə buna bax, nə boydadır bu mədən. Ya fikirləş, bunu məncə insanlar düzətməyib, amma yenə də. Bu nədir? Dayan, niyə çatmır ki bu? Davay! Niyə çatmır ya bu? At görüm! Nəhlət şeytana. Can, hə, can lazımdır, can lazımdır. İndi ki şapalaqlıq canım var. İndi 3 şapalaqlıq canım var. Aha, bu krüku işləməyə necə işlədə bilərik? Məncə hələ keyt sürbisiz, niyə? Ona da la orada. Bu şey getməyəcək deyər. Aha, bu bağlanmış qaplardan biridir. Bu necə saçmaq lazımdır, amma necə açırlar bilmirəm. Hə,
Hələ ki bilmirəm, amma söz verirəm ki, öyrənəcəm. Aha, bu nədir? Gəl oxu görüm, amıq. Oxuya bilərsən, deyir. Qəribədir. Nədir oradakı? Kimsə dedi ki, ancaq nəhənglər üçün. Altda da kimsə yazıb ki, və cücələr üçün. Bəlkə biz də altdan tamamlayaq yazıq. Yox. Cücələr gəlib burada, kimsə yazıb ki, nəhənglər üçün, cücələr də gəlib yazıb ki, cücələr üçün. Bunlara yaxın gəlməkdən qorxuram, birdən dirilib eləyərlər. Lazımdır mənə qışda marojuna, yox. Aha, təbii ki. Aha. Fikir verin. Kimsə tak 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 nəsə eləyirdi. Aha, buradan da aça bilmirik. Burada girə bilmirik. Burada düşə bilmirik. Hə, bizim gəldiyimiz yerdir bronzda, hə? Hə, ora bizim gəldiyimiz yerdir. Başqa hara var ki? Buradan çıxa bilirik. Buradan da çıxa bilmirik. Qabaqda burada bir dənə yer vardı çıxmağa. Bir dənə çıxaq görək burada nə var. Bu nədir ola? Mexanizmi tut pohoji na gnomi. Явно клали йотуны. Наверное, великаны не просто добывали тут руду. Они жили здесь. Neyse, qaqaş bizə izah edir ki, ola bilər ki, nəhənglər burada prosta işləmirdilər, həm də yaşayırdılar. Nə bilim, belə o buranı bağlayıb, buranı nəsə fikir verin, kolları bağlayıb. Bu liftdir nədir, yuxarı qaldırmaq üçün. Amma hələ ki işlədə bilmirik. Uya. Ona səcidə. Yaxşı, gedək bu nədir bu qarmaq? Qarmağı işə salaq. Qarmaqdır, nədir bu? Pinsetdir, nədir bu? Buna nə demək olar? Qarmaq deyə bu, nədir bu? Qayçı deyək buna, nə bilim. Nəhənglərin qaşını almaq üçün pinset, nə bilim. Deyəsən, başa düşdüm. Vay, vay, ölmüşdün ha, ət çəkən. O, yox. Sən ehtiyatsızsan. Düz deyirsən, bağışda. Özür istəmə, daha yaxşı ol. Nəcə belə demədin? Nə oldu, Allah, poxunu çıxartdı, uşaq qırdı. Getmir. Döşə, davay, döşə məzahir, döşə. Dayan, canavarı ətər çağırırsan. Hə, basılı saxlayır, hə. Ulfur Rorzad deyir orada. Heç bunları yaxın buraxma, prosto belə. A, dayan, yenə. Döşə, döşə, döşə. Belə kör eləyirsən. Olmaz. Tərbiyəsizlik yapma, arkadaş. Oy. Yandım hala. Olmaz, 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 olmaz elə vurmaq. Tüpürmək olmaz. Tüpürmək olmaz. Tüpürmək mədəniyyətsizlikdir. Ona görə... Buna bax. Bu yuxa, arxadakılar olmaya da. Qəşək qaydanda buna qoydu. Dəyəm, baltanı iki dənə geri atmaq olur. Buna bax. Yox, iki dənə geri atmaq olurdu. Prosto mən dayı bir dənəsini ata bilirəm. Bir dənə də qoyaq, çünki bir dənə rəqib var. Bo, olma deyə bu. Ata deyir, ağır yaralısan, yaxşı. Görürəm də canımın yarısından çoxu yoxdur. Çətin idi. Təzə güclərimiz üçün deyir, təzə şeyimiz var. Xallarımız var, qəşək. Həqiqətən də bu qədəm xalımız ardan var bizim. Bu nədir? Bu nədir? Bu nədir? Bu nədir? Aha!
Bu elə bir ki, bizim o sağ düymədəki zərbəni artırır. Yaxşı, uşağın nəyinisə gücləndirək. Bu nədir? Bunlar almışıqdı hamısını. Uşaqda heç nə yoxdur. Uşaqda kasıbçılıqdır. Bu nədir? Yox, bu çox çətindir. Bunu oxumağa belə ərinirəm. Bu nədir? Balta ilə lazımdır bizə qəşən şeylər eləmək. Hə, bu xoşuma gəldi. Bu əyləncəli şey oxşuyur. Qaça-qaça gəlsən sağ düymə. Oh, bu qəşən şeydir. Bu nədir? Ha, bu da qəşən şeydir. Mən tez-tez qaçıram axı hər yerə. Bu nədir bu arada? Bu atmaqdır. Bu nədir? Hə, bunu almışam onsuz da. Bunlar nədir görəsən? Ah. Belə eləyirsən, risk balta qayıdır bax. Hop. Bu nədir? Nəysə, bütün düymələri basılı saxlayanda yəyin ki, bu da arada gedək işləyər. Gözlə görürüm, uşaq burada vurdu, saldı bunu. Bunu vurdu, saldı. Надо достать верёвку из-под завала, который ты там устроил. Может, через тот новый проход можно подняться? Увидим. Deyir, sən elədiyin o uçqunun altından kəndiri götürmək lazımdır. O, xiyar. Mən də deyirəm, deyir, kim bütün draqurları oyatdı dağdakı? Sənin. Aha. Uşağın şeyini Uşağın şeyini yox, yayını gücləndirməyə nəsə açılıb deyir. Dana bu. Aha. Tak, gəl bunu qaldıraq. Qəşəyi ikinci səviyyə oldu, təzə güclər açıldı. Elə bayaq dedim ki, uşağın şeyi çatmır. Nə idi onun adı? Bu yox. Bu nədir? Almaq. A, dayan! Doğmaq, doğmaq nədir ala? Diriltmək üçün doğmaq üçün daş almaq lazım idi. Diriltmək üçün daş lazım idi mənə. Çünki ölürəm sonra. Bu nədir? Bu nədir? Bu nədir? Bu nədir? Ə, yox, heç birini işlətmirəm. Bu nədir? Almaq. Belə şey ala biləm. Lazım deyil. Yaxşılaşdırmaq. Bunu yaxşılaşdırmağa alovumuz çatmır. Bu heç. Aha. Yox, çox bahadır. Bu nədir? Bizdəki budur. Başa düşmədim. Yəni, mən bir şey başa düşmürəm, bax. Məndə bu dəqiqə əynimdə olan paltar nədir? Mən bu paltar gücləndirən birəm. Məsəl üçün, tutaq bunu geyindim. Ну и что вы там нашли? Bu bizi söydü. Tərcümə eləməyəcəm nə söyüşüdü, amma qəşə söyüşüdü. Gözləyəm, məsəl üçün tutaq ki, bunu gücləndirmək istəyirəm. Dayan, yox, bunu yox. Aha. Belə çıxır ki, bunun üstündə gələn standart paltarı mən yaxşılaşdıra bilmirəm. Bax, bu paltarı... Mən yaxşılaşdıra bilmirəm, bax bunu. Bu möhtəşəm görünən paltarı mən yaxşılaşdıra bilmirəm. Ala, bu paltar yaz paltarıdır. Buna bax, yuxarıda yazıb ki, bu da yaz paltarı, Kratosun yaz paltarı. Mən də yaz paltarında oyunun üzə neçə saat, 6-7 saatını yaz paltarında qaçıram hələ də. Yox, hələ güclü bir şey tapa bilməmişəm ona görə. Gəlin, onda belə eləyək. Gəlin, artıq bu bölümdən sonra başlayaq. Bizə güclü bir şey düzətlək. Bu çox superdir, bu çox möhtəşəmdir. Amma burada qədimin ürəyi lazımdır. 3 dənə, məndə 1 dənədir. Uy da, nə qəşək görünür, alaba. Bu qəşən bir şeydir, bu qəşən şeyə oxşuyur. Güc verir, verir. Qoruma verir, verir. Gəlin, bunu düzəldək. Qəşək. Qəşək, bu nədir? Metalik nə bilim nələr? Metalik? Yox, bu. Diyan, başa düşmədim.
Canı azaldır, bəxti azaldır. Niyə? Canı niyə azaldır? Canı azaltmağa əslində heç yaxşı şey deyil. Can dediyimiz bu, düzmü başa düşürəm? Hə, canı azaldır bu metalik. Özü 3. Yaxşı, gəlin yoxlayaq da, yəni bizdən nə gedir? Yəni, nə bilim? Yoxsa buydu mu götürməli olduğumuz? Ayda, səhv elədim. Ayda, yox! Ayda, içinə bəhməzə, səhv düzəltdim. Bunu düzəltdim, bu lazım idi mənə. Yox, bax bu qoruma, bax zaşitnik şey söhbəti. Aysa bu, bu. Bu nədir? Ayda, bunu səhv düzəltdim. Onu səhv düzəltdim, mən içinə pox, hə. Nə bax, hər şey azaldır. Can artırır, hər şey azaldır. Can belə baxanda 145-dən 143-ə düşdü. Çox belə bir şey olmadı. Hə, bunun adı nədir? Bunu geymişik də biz, yoxsa yox. Hə, da bunu geymişik. Zaşitnik şey, nə bilim nəyi. Gözlə. Gözlə, dən, gözlə. Bunu sataq. Bunu sataq. Ayda 3200-ə satırıq. 2 dəfə az satdıq. Bunu da sat geçsin, buna lazım deyil. Bunu da sat geçsin, bu da lazım deyil. Konstrasiya, monstrasiya bu da lazım deyil. Gəlin belə eləyək, da lazımsız şeyləri sataq. Biz pul tutaq. Bu nədir? Sat geçsin. Bu nədir? O. Bir dənə çaşqaya 5000 pul verir bizə. Qəşəy, bunlar lazım ola bilər. Bu da lazımdır. Gözləyin, gözləyin. Bu. Gücü azaldır, qorumanı artırır. Aha. Əslində xoşuma gəlmədim, amma məcbur. Bunu elədik də biz indi. Metalik brasletlər. Balta üçün çək. Əslində çox qəşək də bu. Bu yox. Bu çox qəşəng, bu da qəşəngdir əslində baba. A, yox. Minus 6 şey can, yox, bu qəşəngdir. Bu da qəşəngdir. Balta ilə adam öldürəndə can verir. Qəşəng, düzəlt hə, bunu düzəlt. Bu lazımlı şeydir. Düzdür, qorumadan biraz alır, amma qorumanı bu dəqiqə biz paltarla kompensasiya eləyəcəyik. Gözdə talisman, sox gözbə, talisman yox, uşağın. Uşağa nə düzəldə bilərik? Uşağa düzəltməyə heç nəyimiz qalmır. Babu qəşə paltardı babu. Burası da hələ ki pulumuz yoxdur. Gələn qış alarıq. Aha. Bu da gücü azaldır, qorumanı artırır, bəxti azaldır. Aha. Bu ən gözəli budur. Buna bax. Amma yox, bu da deyil. Basıram. Mhm. Heç nə başa düşmədim, amma hər şeyə başa düşdüm. Gedəsən yoxsa açsənə deyəsən, rəh, gözdə bunu dəyişirik, bu lazımdır bizə. İndi artıq, oh, nə qəşəkdə bu. Əslində eyni şeydir. Standart budur, bax. Nə işlə, bu qəşəngdir, məncə qəşəngdir. Gözdə görək, atraya təzə güclər açmışıq. Gördünüz, üçüncü səviyyə gücləri, bu nədir? A, təbii ki, çatmır. Bu partlayış... Əhatəsini dəyişir. Aha, bu biraz ağırlaşdırır şeyi, zərbələri. Aha, bu daha sürətli vuruşdur. Yaxşı, yaxşı. Nə danışasam bizə? Sən umel spravlyatsya s chernym dyhaniyem. Daje ne dumay, chto ya smog by provesti tebya cherez nego meshok s mesom. Я с чем хочешь могу справиться, особенно здесь. Это мой народ тут всем командовал. Лучше ловушки йотунов, да еще и обходные пути проложил. А ты как думаешь, bu mavi keçəl kişi ləzzət eləyir də mənə. Deyir ki, Kratos soruşur ki, bir də demək ki, sən bu qara nəfəsdən, yəni qara nəfəsi keçə bilirdin də lap əvvəldən, başara bilirdin də, o türlər demiş.
O da deyir ki, heç istəmək səni oradan keçirim, çünki mən nəsə zırt pırt vapşım da deyir ki, nəhənglərin bütün bu şeylərini biz qoşmuşuq burada. Nədir? Texnologiyalarını biz yaxşılaşdırmışıq burada, nə bilim, tələlərini zadı yaxşılaşdırmışıq. Vapşım, o qnomlar, daha doğrusu cücələr konkret balaca cındırırardı. Ağımın altında ilişmə də köpoğlu. Bəxtin gətirir ki, oyun qoymur səni döyməyə, yoxsa öldürmüşdüm səni. Gözə sandıq açdıq, açdıq ə. Burada nə var, nə yox? Bir dənə sandıq başqa işlə. Bu arada bu götürdüyümüz şeylər var, həmən bunlarla biz paltarı gözləndiririk. Yaxşı. Nəysə, o həmən cücələr sən demə, bu dağları öz 5 barmağı kimi bilirmiş. Ona bax, orada qarğa görürəm. Öz 5 barmağı kimi bilirmiş. Və lap əvvəldən keçə bilirmişlər buraları. Aha, mən bunu onsuz birinci dəfədən heç vuramayacağım. Nəysə, yoxlayıram da, alınasa deyə çox uzaqdır çünki. Hoppan, görün bura. Deyəm, biz bura, oradan gəldik, bura getməliyik. Dediyimiz kim gəl-gəri, dediyim kim gəl-gəri tapdız. Dur, gir buradan. Oho, deyir, burada hər şey necə də böyükdür. Yəni də, məlum məsələ, bu dağdır. Dağda belə şey olmamalıdır, axı, Kratos. İndi o içinə pox olmuş quşla dalaşacam. Ay xiyar. Qəşək. Gəl bura görüm. Getdik. Neçə dənə ala? 3 dənəsini vurmuşuq hələ. Bu boyda 10 keçmişik hələ ki 3 dənəsini. Və tələlər. Görürəm. Ya da masaj salonu deyil, tələlərdir. Aha, başa düşdüm. Balaca, əzilmədin orada. Aha, yox, biz dedi... Bu iş. Nə vaxt gəldi, nə? Nə vaxt gəldi, nə? Aha, bu tələ necə davranır? Aha. Elə prosta bunu... A, qəşək, ayaqdan vuranda yıxılırmış. Bu arada bunu oyunun 6 saatindən sonra başa düşdüm. Vso, kim var başqa? Oh, balta gördünüz nə? Şağımı döyüm, amıq. Bir get. Nə babat qoydu ala. Xoşma gəlmədi bu, heç xoşma gəlmədi sən orada durub mənə nə satmağın. Oha, gördünüz, balta güclənir. Görünür ki, dayı qutardılar. Təpədə biləsən deyir, çətindir, babun deyir. Sən bilsən dədən nələr qaldırıb. O, bu nədə ala? Bu nədir? Bu nədir? Nəyin balasıdır bu? Oh. Vur görüm bura. Sən dağlarda nətər ox keçirirsən, halal olsun sənə. Gözə görüm. Buna nə olub deyir, o ölübdür. Bu hə deyir. Bu nədir, babçı? Bu nədir? Nəysə, tərpətmirəm bunu. Bununla yarım saat burada qırışmaq
Qırışmaq öyə əlləşmək fikrim yoxdur. Buna tərəfə tallamaq lazımdır. Gəl bir çıx görüm bunun üstündə nə var burada. Bunu vur görüm. Başqa harda var? Bu nədir? Aha, bu körpüdür. Asma körpü. Vurduq, aşırtdıq. Başqa nə var eləməli olduğumuz əvvəlcədən? Aha, orada da bir dənə körpü. Başqa. Vso. Başqa nə var belə baxanda? Yox, vso, heç nə yoxdur day. Bunu atərəkdən tərpədim bəs. Buradan, hə, gördüm. Gəh, itələ. Oh, tərpənir deyir. Yo. Я вижу. Vaqonetka deyir, hələ də bağ. Buna da bağ. Bu arada o gedənlər trilobitləri idi. Dinozavrdan qalma vaxtdan, dinozavr vaxtlarından qalma varlıqlardır. Nə əcəb indi qalıblar. Çıx qopban da amıq. A, yox, biraz da getməliyəm. Bu nədir var ki belə? Çox qəribə bir şeydir. Qəşək şirindir amma adamın əlinə gəlmir. Hə, vso, belə deyir. Nəyə belə? Hə, bu da buranı deyir. Burada nəsə eləməliyəm görəsən? Bak, kəndirlər var. Nəyisə açıb, hə, bu da gördüm. Yuxarıda nəyisə açmaq lazımdır ki, kəndirlər darçın qapını açsın. Aha. Aha, sandıq görürəm bir dənə. Gəl görün balaca. Leosta, sağ ol. Gözdə görün, burada sandıq görürəm. Yuxarı çıxmaq üçün də nəsə lazımdır. Bundan əlavə olaraq bura gəlmək olur. Amma o tərəfdən açmaq lazımdır buranı. Bunu da yəqin belə quru qurmaq lazımdır. Hə, buranı saxlayaq. Gəlin buranı saxlayaq. Qaydaq birinci bura. Burada bir iki dənə şey eləyək. Məsələn, bunu öldürək. O stölüydü, bunu da buraq. Onlar, ah, deyirəm də bunlardan hansısa da olmalıydı sağ. Şart, şart, bir anda belə qəşək. Hayya. Bu bir, iki, iki, üç. 4. Bu neydi ala? Bu da başından. Dikit. Hadi vso. Bura bayağı şey yerdi. Bu ne deyi? Ölüdü hamısı bunlar. Bu ne deyi? Hə, bu kəndiri buradan aşağı ata bilərəm. Bəs niyə atmıram? Niyə atmır? Niyə kəndir atmaq istəmirsən, amıq? Nə bax? Nə bax, kəndir var, amma E düyməsi gəlmir ki, kəndiri at. Qəribədir. Çox özdə. Baba sağdır, bax. Gördünüz, niyə? Aha, iki dənəymiş. Sən çox vızıldama. Vızıldamaq sağlamlığa ziyandır, əgər sən drag qursansa. Gəl bura. Getdi. Только не вздумай брать ненужный хлам. Надо негодом код köhnə şeylər var burada. Kod qədimi şeylər. Bizim də Kratos hər ata atalar olduğu kimi deyir ki, zircibil yığma özünə. Daha. Aha. Mənə nəsə çatmır. Buna bax, burada nəsə var. Hə, işıqdır burası. O tərəfə getmədik. Və hardasa buralarda nəsə tapmalıyıq. Aha,
qəşəy. Bura nə tər çıxaq? Aa! Lampa get. A yox, çıxdı. Çıxdı. Qəşəy. Bu nədir? Bu bürostun işığı arada gözümü çıxardır. Bunu bura niyə əlavə edib? Of. Aha, bunu biz bir hissəsini satdıq axı bizə lazım deyil. Nəysə, qayıtdıq bura gəldik. Yaxşı, gedək burayla. Onsuz da başqa yol yoxdur. Bu arada gördünüz bir dənə də fənər. Fənərdir, göy uçurduruq, fənər. Nə yanır? Dedim də bu tərəfdən açılmalıdır. Bu arada gördünüz, mən dediyim düz çıxdı. Cücələr burdadır deyə hər yerdə lampalar yanır. İşıqlar yanır. Düş görüm. Oho, qutarma deyə buralar. Aha. Bura nədir? Bizim əvvəl... Ah! Əvvəl gəldiyimiz yer deyilmi bura? Yəni, biz hərləndik, fırlandıq, qayıtdıq eyni yerə. Məzələn səndən. Bəlkə vaqonetka ilə buranı vurub açmaq lazımdır. Aa, düzdür. Bura qayıtma, gətirməliyəm şeyi. O vaqonetkanı. Deyirəm də, orada nəsə var eləmədiyimiz. Axıra qədər eləmədik. Qayıdıb sadəcə vaqonetkadır, nədir onu şey eləmək lazımdır. Bunu itələmək. Axıra qədər. Bax, qapını vurub əzəcək. Ya, yox. Qorxdum mən uğraş Leosta. Gözünə girsin Leosta. Aha, bu qapını necə qaldırırıq? Gözdə görün, mexanizmlər hara gedir. Bəlkə vura bilərik mi? Yox, təbii ki, vura bilməri onu. Mexanizmlər hara göstərir bəs, yaxşı. Mexanizmlər heç aranı göstərmir. Nəy... Ah! Deyirəm də, nəyisə qaçıtmışıq. Yox, bu prosta kasadır, kruşka. Kruşka deyə sidim, kruşka. Kruşkadır prosta, bu da ölü. Bu ölü, nədir bu, heyvan. Və bayaq ki, varlıq arası getdi. Maraqlıdır. Buradan bəs hara getmək lazımdır. Burada bir dənə bura var. O da haradansa giriş qarşı tərəfdəndir. Giriş haradandır görəsən bunun üstünə. Bir dənə qaytaraq axıra qədər. Bəlkə arxada nəsə qalıb. Bırax da! Belə baxanda qalmış heç bir şey yoxdur arxada. Burada kəndiri sala bilmədim, bilmirəm niyə. Gəlin onu da təzdən qaytaraq yerinə. Ki, yandan çıxa bilək. Yandan çıxaq yəqin ki, nəyisə qaçıtmışıq. Bir dənə baxaq, nəyə qaçıtmışıq. Orada nəsə bir qəribə mexanizm var. Ay, sinə bəhməz deyirəm də nəyəsə qaçıtmışam. Bu avtomatik bağlanmayacaq ki. Yox, bağlanmır. Qaçırtdığımız elə buydu da. Prosta lazım idi oradan... Ey. Bunu götürüb aparmaq lazım idi o tərəfə.
İki öptə görsünüz, qarşı tərəfdə yer var. Qarşı tərəfə tullana bilək. Vso, ay yavaş. Aha, buradan da bura. Ne qəşəb bandın ala. Aha. Aha. Yox. Aha, bu qırmızı daşlar gör. Aa, yox, qırmızı daşlar deyil, camatın başıymış. Aç görün bunu. Nə verirsən bizə maraqlı? Nə də? Aha, uşağa maraqlı. Oh, bu daha kayfdır, bu daha kayfdır. Canavardan daha yaxşıdır, sən canım. Canavar nədir? Bir dənə atırsan xiyar kimi prosto gedir özünü çırpır adama, ifsi ondan da yox olur. Dayan, qalx, lazım deyilsən bura düşmək, gəl. Aha. Oh, nə qəşə şeydir, bunu təzə açmışıq bu arada. Çətin olacaq deyir uşaq. Nə çətin olacaq? Hə, daşı qaldırmalıyıq. Aa, yaxşı deyir. İnanmır da atası qaldıracaq. Davay, Kratos, sən Rodos kolosundan dalaşmışsan. Bu nədir ki? Uxdu. Təkərə indi fırınacaq və yuxarı qalxacaq. Bəli, hamısı sənin dədənin sayəsində. Ay, səni bu nə dala? Bunların hamısının adlı fərqlidir, fikir verin. Oh. Diqqət, şaq, şuq. Oh, yox. Döşə. Oxları götündən. Oy. Nə pisdəy dala. Bunu öldürməyə nə var? Döşə məzahir. Yadımdan çıxdı bunu. Sən ağarsan ha, fülfül o. Oh. Oy, olmaz elə. Şart. Oy, o da şart elədi mənə. Mən də belə eləyə bilirəm, bax. Şak. Bu da bir dənə belə. Davay. Bir dənə şak. Şak. Oy, təsarrufatı nəzdir, mey yazığım. Yaxşı. Bu iş dostlarını çağırdı. Ooo, yaxşı hərəkət deyil elədiyiniz. Elədiyiniz təkləməkdir. Oh, belə şey deliksən əsən. Deyir mən qatov. Yox. Yox, olmaz elə eləmək. Niyə peçimə odun qoyursunuz ki belə? Oy da, zəhləm gedir də bu alovlardan. Yuxarıda can var, o xiyar oradadır prosta. Oy. Ağır hiss edirəm. Uşağı təhlillər. Mən də qəhrəman. Qəşək. Döşə. Ha, deyən sən şey çağıra bilirsən. Quşlar çağır, ay sağ ol. Şov, mənim vaxtımdır. Bir dənə. Döşə, şart. Ooo, nə qəşəy oldu dala. Başın da əz. Ay sağ ol, bunu görmüşdücə bir dəfə. İndi sən hansı ümidlə məndən dalaşırsan? Təkərə qaydaq deyir geri. Aha, mən o şey nəsə gördüm. Bir dənə bu, materialdır hamısı bunun, onsuz da. Nə materialdır bu, hə? Gücləndirmək üçün silahı. Bu nədir? O.
dondurulmuş alov. Ah, şey bu, bunu güzlendirmek için. Fikir verin azda balta get gelir fasonu değişir. Vidi. Bu ne deyir? Yeni göster görüm. Böyle bir şeydi bu. Yox, lazım değil. Bu arada məndəkini güzlendirmek olur. Ha. Məndəkini güzlendirmek olur. Niye mən güzlendirmedim? Yox, bunu qaytar. Bunda güzlendirmek olur. Ha. Bunu da güzlendirək. Bu cür önemli şeyler var. Mən burada güzlendirmirəm. Ayıb olar. Qorumanı artırır, ama güclə bəxtdən azaldır. Yox. Bəxt yaxşı şeydir. Bundan əvvəlki bölümdə demişəm. Həyatda bəxt yoxdursa azından burada bəxt olsun. Dən, gözü görüm. Təkərək haradaydı? Təkərək buradaydı. Hə, buradadır. Burası bunu niyə qaldırırıq? Başa çamıram. Hə, işləyir. Əla. Ağarıram ki mən indi. Ah! Başa düşdüm. Oyun özü bizə göstərir bəsində. Mən prosa qoyunluq. Ay yox, gözdə. Bunu belə eləyirsən. Gəlirsən o qucağından yapışırsan, burasından arasından yapışırsan bunu. Köpoğlun texnologiyasına bak. Gözdə bunu itəliyirsən içəri, qabağa daha doğrusu. O qarmaq onu götürür, yuxarı aparır. İ vso. Bırax. Alınır deyir. Super. Uyğundur deyir. Çıxdamıq. Hə, bu uşağı da çıxartmalıyam. Getdi. Getdik. Köhnənin lifti belə idi də, bilirdi liftlər kəşf olunana qədər. Zarafat deyil abi bu arada, həqiqətən elədi. Hansısa lift bu prinsiplə işləyir də yəni. Deyir orada nəsə nito da, deyir mən təhlükə hiss eləyirəm. Ola biləcək şeylər haqqında düşünmə. Var olan şey üstündə konsentrasiya ol və ehtiyatlı ol. Bu arada biz ara gedirik ki belə. Uyda, nə qədəm qalxdıq. Lap başı, lap təpəsi deyil dağın, amma yaxındır. Yaxındır nə? O. O, o, kat səhnəsi. Kat, kat sən. Gözdə. Bu tamdır. Burada aha, nəhəngin duası. Əcdadlarını onun qorumasına arzuluyor, dua eləyir. Aha, mən biləm o necə işləyir. Qoy bir dəfən uşaq istədiyini eləsin də. Bax. Oho. Vurup sala bilər ama onu baltayla. Что ты написал? Ne yazmışsan üstünə? Попросил беречь мою маму. Mamamı qorumağını duasını yazdım da yani. Arzuladım. Они сберегут нас на пути к вершине. Onlar bizi qoruyacaq dağın təpəsində yolun üstündə. İdəl. Gedək. Yol yaxın deyil. Mənim A uçdu getdi eləmə, vurub baltayla salmaq istedim, uşağın peçində qalsın. Gözdəyə dayan, burada... Nazar. Oha, o nədir? Nə, nə, nədir? Hə, tələlərə yedib, girib, soxub özünü öldürəcəyib dəqiqə. Aha, burada var imiş, gözdə, çaşqadır 100% bu da, hə? Yox, puluymuş. Buna da şükür. Bunu dondura bilirəm görəsən. Yox. Burası da adam kimi keçirsən, yüksək.
kuşak. Udaçlı. Uşaq balaca yerlərdən gedir, mən yekə yerlərdən. Ay Allah. Bu onlar cücələrin keçidləridir də. Bu tələlə, o bu nə dolu? Da ладно. Ona lütfən pomolçi. Tam uvidimsya. Ona dolu. Gözdə orada ay sabundan var. Götür. Orada da nəsə var bax. Məzələnsdən. Burada da yox da, burada da yox. Bu qədəm. Ya bu tələdi mi sən canım? Sən nələr keçmişəm mən? Oy öpürəm. Ha, indi mən hər addımımda şey olacaq da o, ha? Düş görüm aşağı. Şo, burada da sandıq. Burada da sandıq. Aç görüm sandığı. Bizə bir dənə material ver oradan. Silahı gücləndir. Material vermədi. Konsentrasiya paltarı verir mənə ancaq. Mənə də lazımsızdı axı o. Əslində lazımdır siz. Build deyilən bir şey var da. Keçən bölümlərin birində demişdim. Hansısa bir paltar seti geyinirsən. Hətta build deməyək, set deyək ona. Baxır sən seti nəyə yığırsan. Mən məsəl üçün güclə qorumaya set yığıram. Adam var məsəl üçün. Oy. Məsəl üçün gücə set yığırsansa avtomatik olaraq bəxti də qaldırmalısan. İndi burada gözü görüm, bəxt necə işləyir burada? Bəxt burada işləyir. Sayıla bilər. Məsələn, gücə yığırsansa bu ikisini qaldırmalısan, bir də bəxti. Cana yığırsansa bu ikisini qaldırırsan, bir də bunu. İndi məsələn, konsentrasiya bərpanı qaldırır. Bu nədir bu arada? Hə, daşları salmalıyam ki, daha yuxarı gedək. Yaxşı. Bu bir. Onu da sal görüm. Gözlə, gözlə. Burada yəqin nəsə var. Ha, var bax, görsən. Vurub gedirdim. Yaxşı ki dayandım. Pul var. Bir də burada nəsə. Bir də burada çaşqadır yoxsa? Ha, yox bu da puldur, puldur. Elə hər yerdə çaşqa-çaşqa düşmüşəm. Bu da ikincisi. Allah deyir, ura, yenə qalxır. Nəsə, uşaq başlayır gir-gir suallar verməyə. Dağın başına çıxanda onu görəcəyik, bunu görəcəyik. Görən, çıxanda görəsən, damıq. Ay da, tökülüşəcəklər yuxarıdan 100%. Sən öl tökülüşəcəklər. Тревога полезна. Благодаря ей мы с тобой живы. Deyirsən, bu qədəm güclüsən, həmişə narahat olursan, uşağa görə narahat olur da. Dayı deməkdən ki, sənə görə narahatım. Deyir ki, narahatlıq yaxşı şeydir. Dedim da tökülüşəcəklər. Ay gözdə. Zirehlə yenə şeyi səhv saldım. Bu da belə. Baxın, arada danışmıramsa, bilin ki, konsentrasiya olmuşam, prosta soxmuşam içimə və döşüyürəm də yəni bunlara. Çünki haqqıdın, bunlarla dalaşa-dalaşa nə deyim? Nə danışım yəni? Arada nəsə gülməli tem olur. Zarafat eləməyə çalışıram. Bəzən tutur, bəzən tutmur. Tutanda TikTok-a düşür. Tutmayanda utanc verici bir moment kimi yadımda qalır, ora düşür. Bu bir. Aa gözlə, vur öldür bunu. Ay sağ ol. Hə buna hara aparasın indi belə. Qəşək. Qəşək. Kombo elədim, birindən o birisini öldürdüm. Oy düşdü ala. O. Sən nə varsan?
A, daş tapdır, uşaq sağ olsun. Bir dənə də bundan düşdü. Ayda, çəkilmişdim axı. Belə, qəşəng düz momenti vurdum. Yazıq uzandığına peşman oldu. İndi daha əyləncəli oldun mu? İndi daha əyləncəli oldun mu? Daha şad oldun mu? Aha, Kratosun bu əfsanəvi ayağını diriyib nəyisə tələməyi. Hər bölümdə var da yəni. Qalxırıq mı? Nə adam qalxacaq yenə deyə bilmirəm. Yenə hücum edəcəklər bizə. Təbii ki, sözsüz. O, yox deyir. Hə, hazırlaş. Əyi. Bu xırdaları birinci döyək. Yekələrin bilirsən də yolunu. Bir dənə də belə şart başından. Hədi çəkil də qoca kaftar. O. Bunu heç gözləmirdim. Bunu heç gözləmirdim. Canım belə qıl olala. Oy, oy, eləmək olmaz axı belə. Onda belə eləyək. Gəlin birinci bunu döyək. Bunun belinə çıxaq. Qəşəş. Uşaq özünü atdı. Cındıra bax. Cındıra bax. Ay, səhv elədim. Gəl qaçıb belə eləyəsidim. Qəşək, qəşək. Aha, so, bunu götürdük. Əslində, normalda bunun belinə çıxıb o birisiləri döyməli idim. Ay, iki elə də eləyəcəm də yəni. Ay, burada yenə qalmışdı, heç nəyib yox. Növbəni gözlə. Oy, oy. Yox, olmaz axı belə. Mən səni döyüb öldürəcəm axı. A, bənə o şey nəsə verdi. Nə idi o? Hə, material. Ha, partiyan. Ayda. Nəsə, partiyanlar da peyda oldu təzələri. Tələsmə vəli, onlar qayıda bilər. Yəkə başlıq eləməmiq. Düzdür, Kratos onu demədi, amma məncə deyərdi. Ayaqları maşğul idi deyə demədi. Maşğul, məşğul. Biz bu arada, nə oldu? Dağın təpəsinə çıxmadıq. Ayda, buradan küçüb ölüsən. Ata, anamın külünü atandan sonra dağdan nə olacaq? Sonra. Heç nə olmayacaq, evə qayıdacaq. Əssalam, səyahat bitdi. Oh, hə, amma işimiz çoxdur. Sən o dəfə düz dedin qayığın içində. Ağacı qırandan sonra. Sən dedin ki, nəsə dəyişibdir və düz dedin. Dünyamız dəyişib, evimiz təhlükə altındadır. Evimizi qorumalıyıq. Nə oldu? Demək ki, nəsə qırılacaq, indi düşəcəyik. Demək olar ki, təpəsindəyik. Dağın təpəsində. Ayda, bu nə də la? Sən nə sən, ə? Uyda, nə qəşək edə bu? O! Xrelsir nə də la? Aaa, bu şeydə o...
Abi ben nağarım bunu. Осторожно, осторожно. O, böyle şey de bacarsan sen. Hala. Oo. Ben nətər çəkilim bu xiyardan. Buna bax. Balaca. Ha. Aa, dəhşət buymuş. Biz yadınızdadır şey tapdıq, kağız tapdıq, üstündə dəhşət yazmışdı. Kağız yox. Divarın üstündə, qayanın üstündə yazmışlar. Dəhşət buymuş. Hazırlaş. Şart başından bir dənə. Xreosir buymuş. Dəhşət buymuş yəni. Qəşək. Vurdu kristalı qırdı. Hazır göz saxla bək tut deyir. Ooo döyüşə bax deyir. Amma ölmüşdün hə. Hoppa bu kristallar deməli bu elektriklə qırmaq olar ha. Uşaqda belə ox olsaydı zor olardı. Yggdrasil'in kökünü oxşuyur. Zastıvşaya smala. Bu dondurulmuş deyir ağac suyu şirəsidir və həmən ağac şirəsi şeylərlə bunlarla partladılır. Sən də ildırımlarla. Yggdrasil'in suyu ildırımlarla partladılır. Nə gözəl. İnana bilmərəm. İnana bilmirəm. Biz əjdaha ilə döyüşürdük. Əjdaha idi o. Əjdahalar burada nə gəzir? Uşaq 50 dənə sual verdi. Əjdahalar burada yaşayır. Onlar nəhənglərdən əvvəl gəlib, yoxsa nəhənglərdən sonra? Yoxsa nəhənglər bunlara görə gedib buradan? Nəsə 50 dənə sual verdi. Atası da bir dənə qısa peçin odun qoydu ki. Oğul. Dağda nəfəs almaq çətin olur, ona görə az danış. Ha, Sindri, balaca cücə. Kömək istəyir. Əjdaha ilə dalaşır, deyəsən. Ayda, əjdaha ilə tək qalıb. Gözdə oğul. O Sindridir. Elə vəhşini necə öldürək, deyir. Aha, arxadan zərbə. Mən onu yayındıraram. Nə eləyirsən? Nə eləyirsən? Ona kömək eləmək lazımdır. Sağa get. Yer seç. Və əmrimi gözlə. Sağ ol. Nə şirin əcdahadala. Düzdür, buna baxın. Qanadları toyoq qanadlarını. Oxşuyur, amma... Fikir verin, nuggets deyə biləm. Qanadları yoxdur. Niyə yoxdur bunun qanadları? Çıxdıq belinə. Gedirik, orada başına-başına döşürük. Qəşək. Döşə. Dayı, bunu eləməkdə məqsəd nə idi? Qəşək. Eyni sıxmalıyam tez-tez, hə? Yox. Of, yuxardan, aşağıdan. Döşüyürəm də prosto əjdahaya. Ağzının içindən. Yazıq əjdə. Tüpürəcək bizi bura. Of. Nə getdi? Əjdaha... Hə, şey, yayındırdı. İndi köhnə zamanlarda olduğu kimi əjdaha ilə dalaşırıq. Ay, nətər oldu? Ay, çəkir. Bildim. Və belə eləmək lazımdır. Təbii ki, ölməsəm. Oy, eləmə axı belə. Oo, olmaz belə, olmaz belə.
Qaytar! Oy, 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 oy. Xiyardan canlar da tökülür. Bu yaxşı əlamətdir. Nağarsan, oh, oh. İstiqamət zat da dəyişsən sən. Aa, aa! Ay, o nə səs idi ala. O, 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 olmaz belə eləmək. Oo. Ay, gözlə döşə də buna. Əli ki burdadır. O. O. Ala. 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 Aa, pardon. Pardon, indi tutdum temanı. Aha, mən burdan heç cür keçə bilmirəm də. Nəysə, bu xiyara yaxın durmaq lazımdır, belə aşağı düşdüm. Aha, yazıb əslində burada. Ki... O, o, olmaz, yemək lazımdır. Bu belə. Ha, bu yenə qusmağa başladı. Bunu belə eləmək lazımdır ki, xiyar canım aparsın. Heç nə bu qədəm. Nəysə, bu belə tüpürən vaxtı eləmək lazımdır bunu. Yaxşı. Bir də elə. O, qəşək. Qəşək, qəşək, qəşək. Belə bu bir. Şak, şuk, şak, şuk. Ha, bu belə. Oy, nəfs qoydu ala. Oy, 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 olmaz eləmək. Aha, indi nə eləyəsən? İndi paternin nədir sənin döyüş paternin? Aha, başa düşdüm. Aha, qəşək. Çəkilə bildim. Bir dənə də belə. Şart. Şak, şuk, şak, şuk. Yənmədim, bax, yənmədim. Yənmədim. Bir dənə də belə, qəşək. İndi yenə başlayacaq alovdan, elektrikdən püskürməyə. Damat burada işıq pulu verənmir. Sağa sola işıq işlədir bu, elektrik işlədir. Bunu iki dəfən vurmaq lazımdır. Oy, tok qutarmadı. Yox, qəşək. Qəşək, qəşək, qəşək gedir hələ ki. Ölməmiş isə. Allah, başının yarısını kəsmiş şeyə fikir verib. Başı ətlidir. Oho, bunun nə qədər əti var, Allah. Bir kənd doyuzdurmaq olar. Uf. Balaca, sağsan. Ha, onu başına keçirəcək, yüzə bilirəm. A, yox, səhv bildim. Səhv bildim. Deyir, mən hazır olan... Ay, bu iş. Mən hazır olanda deyir, şeyi aşağı sal. Nağar sənə, buradayam. Kör. Mən deyəndə deyir, şeyləri aşağı sal. Götür can, ay candan bir dənə yi, ay candan bir dənə yi. Oy, sənin ananı. Aa, yedim candan. Yedim canla. Başqa şey yedim. Aha, bu meyvə hanı? Aha, bu da burada. Nə vurdum, nə vurdum? Nə vurdum? Hə, sən nəyə baxırsan orada? Nəyə...
Qaşay. Qaşay. Bir dənə belə. Ha, F. Ha, vso, F düyməsi var imiş. Vaxtında bastım. Aha, onu başına keçirəcək. Ha, düz dedim də. Belə də ki, başına keçdi. Ha, bir tərəfində bura gətirəcək, ha? Davay, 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 davay. Qəşəy, yağ kimi girdi. Yağ bıçağı kimi. Yağ, yox, bıçaq yağa girdiyi kimi, ha? Qəşəy, vso, öldürdük. Allah, boğazın yarısı yoxdur. Of, səhnənin epikliyinə bax. Qəşəy, Harry Kratos. Oho, biz onu öldürdük. Sən yox, biz yox, mən. Amma sən... Əjdahanı, Üje, 100 illərdir keş kimi öldürmürdü. Və səhv eləmirəmsə mənə görə elədi bunu. Yox, sən yalan deyirsən, yolumuzun üstündəydi prosto. Nə deyirsən deyin, amma siz mənə xilas elədiniz. Ona görə mükafat lazımdır. Bu nədir? Oxlar verdi təzə. Deyir, daha yaxşıdır, daha güclüdür. O nə sumkadır, ola? Да, сказал ты утратил талант. О, и что я себе любит? Буйнус. А еще что мне важнее красота? О нет, чем качество, что я напыщенный? Нет, и надменный, суетливый. Я знаю, что он думает, но обидеть меня не может. Она сумка дала. Ne oldu? Bize ne de hediyen? Buna vaktim yoktu. Yo yo, gözde gözde gözde. Gözde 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 gözde. Benim yakışı hediyem var. Ha. Hemen əjdahanın dişi lazımdır. Ha, yen çıxart ver. Çıxardaq verək də. Oh, əjdaha abcısıdır nədir? Neyse, çıxart görüm dişini. Vso. Bir dənə də qoy. Ha, vso. O, что за мерзость? Кусто лажда. А что за вонь? Фудир ие бах. Отлично. Да, сойдёт. Ала. Вердим диши. Сох, гözvə. Я это трогать не буду. Я ман он аль вурмезам. Просто сахло оно. Ха, инде бу не демет. А теперь проведи по тетиве лука своего сына. А инде оглунун охуна тут оно. Сделай милость. Я, даа дорсо яйиндан кетир, яйинин ипиндан. Атрей. Атрей. Вер гёрим охун яйина. Двух раз хватит. Ики дефен бест. Эй, полегче там. Эй, бираз яваш. Ох. Ох, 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 ох. Elektrik oxlar əldə elədiniz. Həmən o qırmızı kristalları partlatmaq üçün. Oho. Oho. Вот так. А вы не верили. Siz də inanmırdınız. Vur. Qəşək. Молодец. Bura girmək olur başa. Yox olmur. Neyse az danış, sən boş-boş danışığıma vaxtım yoxdur. Mən əsas odur ki, bunu gücləndirə bilirəm. Fikir verin, 40-dan 55-ə. Balta qızılı oldu, yoxsa? Təzə güclərimiz var indi. Gözlə, uşağın bunu qaldıra bilik. Qaldıraq. Bulmuş imkanımız varsa qaldıraq, niyə qaldırmayaq? Aha, yaxşı. Nə ola bilirəm? Aa, bu daha yaxşı daşdır. Daha çox can verir. Gəl bunu sataq. Deyir, eyni anda bir dənə daş daşıya bilirsiniz. Gəl onu daş sataq. Bu nədir? 5000. 5000. Nə bilim?
götürək də. Ümid edirəm ki, çox az öləcəyik. Çünki 5000 5000 bilirsiz nədir? Konsentrasiyadır. Bu mənə lazımdır yaxşılaşdırmaq. Burada heç nə yoxdur yeni. Burada bu var. Bəxtdən azaldır. Bitfasona qəşəkdir belə. Modundur belə. Bax fikir versən bu heç. Bu yox, bu modundur fikir verin. Belə də Kratosun sinəsi bağlı olur. Kratosun sinəsi çöldə olanda daha maraqlı olur. Çünki bundan tutmaq olur temperaturun nə dərəcə yuxarı aşağı olmağını. yaxşı. Belə baxıram, maraqlı heç bir şey yoxdur. Bunu düzəltmək olar. Bu da bizim gücümüzü azaldır. Bizə də güc lazımdır axı döyüşmək üçün. Ortalama olaraq bizim qorumamız var. Mən istəyirəm full set geyinim. Eyni olsun hamısı. Amma bu başa da bu əfsanəvi bir şeydir. Buna bakan gönlə qışa görünür. Daş. Nəysə. Nəysə. Başqa şey, başqa vaxt taparıq, düzəldərik. Mən isə sizlə burada sağollaşıram. Bu bölümü burada bitiririk. Bu bölümdə əjdaha öldürdük. Nə bilim, dağın başına çıxdıq. Növbəti bölümdə də yəqin dağın lap başına çıxırıq. Trigintaseptum kanalına baxırdınız. Növbəti videolarında görüşənə dək.